Gəncə şəhərində yaşayan Azərbaycana müvəqqəti qeydiyyatda olan Babaşov Rafiq Əlioğlu kanalımıza müraciət etmişdi. Vətəndaş şikayətində qeyd edir ki, onun aldığı evi başqa bir şəxs notarusların köməkliyi ilə saxta sənəd əldə edib, evdə qeydiyyatda olan şəxsi vəfat etmiş kimi göstərərək evi öz adına sənədləşdirmişdir. İllərdir ki, məhkəmələrdə qalan vətəndaş dövlət orqanlarından kömək istəyir. Babaşov Rafiq Əlioğlu Azərbaycan Respublikasında daimi yaşayan vətəndaşlıq olmayan şəxsdir. Dəyişilmədi. İş oldu Ali Məhkəmədə. Mən Ali Məhkəmədə oldum. Şamiyev Elşad Yakubovic. Məhkəməyə mənə dedilər ki, vəkil siz çıxış edə bilməzsiniz. Mən təqdim elədim sənədlər, qanuni sənədlər ki, bu işə cinayət işi açılıb, dövlət təhlükəsizliyindən baş prokurora gedib, baş prokuror Gəncə prokuroruna göndərilib. Heç bir nəticə vermədilər, heç bir məndən sənəd qəbul eləmədilər, məni də zaldan çıxartdılar. Demək, notarusların, Azərbaycan Respublikasının notarusların o böyükləri, demək, Mehman Sultanov mənə bir məktub göndərib ki, bütün sənədlər düzgündür. Halbuki burada heç bir düzgün sənəd yoxdur. Evdə qeydiyyatda olan adamı öldü göstəriblər. Abdullayev Elmar Tofiqoğlu hal-hazırda xarici dövlətdə Moskva şəhərində yaşayır. O 8 nömrəli evdə Azərbaycan küçəsində qeydiyyatdadır. Rasim mən qalıram 8 ada. 8 adada Abdullayev Əli Fikrətoğlu, Bağırova İradə Fikrət qızı. Heç birinin imzası olmadan mülkü keçiriblər ələ. Vəkilimə də imkan vermirlər hakimlər danışmağa. Əkbərov Xaqani Məhəmmədəli oğludur. Bütün vəkillər kollegiyasının sədri Anar Bağırov. Heç bir hamısına limit qoyub, qoymur vəkilləri işləməyə. Ələxsus Gəncə şəhərində məhkəmə sistemi işləmir. Hamısı qanunsuzdur. Bir dənə Gəncə şəhərində işləyən polisdir. Allah canlarını sağ eləsin. Heç bir güdəmiş iş rejimində işləyirlər. Hər bir işi də yerli yerində həll edirlər. Mənim şikayətim ki, notarius. Bax, bir notariusun biri buradadır. Bir nömrəli notariusdur. Əliyev Eyşan Şubayoğlu. Saxta vərəsəlik verib, 3 nömrəli notarius Nağiyev sahib Səyyad oğlu da aforment edib. Ya buna da sizin əmlakınız əldən alınır. Mən nəinki mənim, 3 ailəni çöldə qoyublar. 8 ay, 2 məhəlləni bütün ələ keçirdiblər. Mənlə bərabər 3 ailəni çöldə qoyurlar. Heç bir nəticə də yoxdur. Baxın, siz dediniz ki, Dövlət Təhlükəsizlik Xidmətinə məktub yazdı, cinayət işi açdı və göndərdi prokurorluğa. Baş prokurorluğa, baş prokurorluğa göndərib Gəncə prokurorluğuna. Heç bir nəticə yoxdur, məni heç nə çağırırlar, nə soruşurlar, nə nümayəndə göndərirlər. İndi hal-hazırda iş plenumdadır. Mən Avropa Məhkəməsinə gedəcəm, vətəndaşlıq olmayan şəxsəm. Xahiş edirəm, mənim birinci müraciətim baş prokuroradır ki, bu işin başında bütün Azərbaycan Respublikasının notariusların böyüyü Mehman Sultanov da var. Çünki mənə sənəd göndərişi qanunudur. Qanunu da heç bir şey yoxdur. Hakimlər də burada notariusları bir yerdə reçet deyirlər. Gəncə şəhərin icra hakimənin qəbuluna girmək istəmişəm. Avqust ayının 12-sindən hal-hazırdır bugünə kimi. Mən qaz işlədə bilmirəm. Qanunsuz qazımı kəsiblər. Oğlumun adına qovulan qaz tayqazını məhkəmə prosesi gedə-gedə oğlumun adından çıxardıblar, asar xidmətdən, regional qaz idarəsində də bloka saldırıblar. Avqust ayının 13-sündən hal-hazırda 30-u mart ayıdır. Hələ mən indiyənə kimi qaz yandıra bilmirəm. Hamısı qanunsuzdur. Eləcə də avqust ayının 12-sündən bugünə kimi mən heç bir vaxt icra hakimiyyətinin qəbuluna girəməmişəm. Niyazi Bayramov məni qəbul eləmir məhkəməsinə. Bəli, bəli, bəli. Mən özü də 2 dənə əsgəriyyət dövlətə vermişəm. Biri gediblər, vəzifə borçlarını xidmət ediblər, gəliblər, aləmizi çöldə qoymaq istəyirlər. Nə fikirləri var bilmirəm. Qanunsuz, qeyri-qanunlu, bütün hamısı cinayət işidir. Nümayəndə göndərsinlər, gəlsinlər, yoxlasınlar. Ev yiyələrini də evdən qovadırlar, içimən qarışıqlar. Hal-hazırda da Azərbaycan küçəsi, birinci döncə ev 8 ada yaşayıram. Həmən evdə yoxsa ayrı? Bəli, bəli, həmən evdə yaşayıram. Və çıxartmırlar siz oradan? Xeyr, hələ iş... Plenumdadır, bəli. Mən nətər çıxarda bilərlər ki, hələ mən Avropa Məhkəməsinə kim gedəcəm. Yəni, Gəncə şəhərində bu notariuslardır, bu məhkəmələrdir, heç bir işləmir. Mən prezidentə müraciət edirəm, cənab Ali Başkomandana, Mehriban xanıma müraciət edirəm ki, bizim bu işə diqqət yetirsinlər. Mən dəfələrlə prezident aparatının administrasiyasına məktublar göndərmişəm.
Prezidentin Hüquq Şöbəsinin rəisi Fuad Ələsgərov, hamısında məndə bütün sənədlər buradadır. Hamısı qanunsuz işlərdir. Xahiş edirəm nümayəndə göndərsin, iş kökündən yoxlanılsın. Qeyd edək ki, sözü gedən notariuslardan mövqe öyrənməyə çalışsaq da, hər iki notarial kontorun əməkdaşları mövqe verməkdən imtina etdilər. Mövzunu gündəmdə saxlayacağıq.